Hamza salam dostlar, mən Azər Məsimov. Dostlar, bu kanalımızın ikinci videosudur. Və dostlar, mən belə bir qərara gəldim ki, artıq 1-3-5 və bazar günləri video çəkəcəm. Amma birinci gündə 2 video, üçüncü gündə 2 video, beşinci gündə 2 video, bazar gündə 2 video çəkəcəm. Yəni toplam həftədə 8 video çəkəcəm. Və bu videoda sizinlə bərabər biz oyun oynamayacaq. YouTube-a girəcəyik və Qara Vaxt Bizimdir adlı bir mahnı var. Həmin mahnı dinləyəcəyik və sözü çox uzatmadan keçək. Bəli dostlar, girək. Tupak gəli mən danışım sən qulaq as Eşidirsən mi gəlir həm bağırdı həm bu avaz Bilirəm tərkibində vardı şəhid məzarları Və bir də görmüsən bu özünə qəbir qazanları Sənə görə nə qədər getdi can ama ki dəyər buna Ölümünə doğru gedər addım atsa əgər bular Bizim bu torpaqlara düşmən indi mi varisdi Onlara qan utduran İbrahimov mübarizdi O cürünə oğul getdi vətən çağırmışdı deyə Tapına məktubunda vətən yazılmışdı deyə O burada olmasa belə hər zaman bu qəlbimizdə Geri qaytarsan qalmayacaq dərdimizdə Nə qədər etsəm belə az millətə Sözümü dərk edə bilər azı min nəfər Bəlkə də bir dəfə geri dönüb anlasaq Yaşamaq olarmı hər biçi olmasa Qurban oldum mən sənə burda Doldum qəm sərə oradan Bura görsən Cənnətin qapıları üzümə Və dostlar, belə bir xəbərdarlıq dedim, önceki videomda etmişdim. Rəsul Əsad, bunu etməmişdim. Rəsul Əsadullayev adlı kanalımız var. Özü mənim qohumumdur və qardaşımın da kanalı var. Kanalın adı Məhəmməd Məsimovdur. Belə yazılır, Məhəmməd Məsimov. Və yəni belə xəbərdarlıq edim ki, onların da kanalına abunə olmağa, videolarına baxıb like atmağı unutmayın. Həmçinin mənim də kanalıma abunə olmağı, like atmayı unutmayın. Və bilirəm təkdir o darıxır zəngilan. Mən axı kimə danışım qoca dərdimi. Unuda bilmərik yama xoca vəndini. Nə qədə olsa da hər gün əziyyə. Füzulidə yaranıb gərgin vəziyyə. Döyüşün ortası qan dolu hər tərəf. O qədə həsrət amaq dama tər tərəf. Özünə gəl tez dayanma cəl dayıl. Düşməni məhv elə bizimdir Cəbrayıl. Azərbaycan ordusu yüksəyə qalxacaq. Erməni əskəri bizdən qorxacaq. Özünü qorumağa qadir bizindir. Yəni ki bil bunu Qarabağ bizimdir. Qurban oldum mən sənə burda. Bir sözlə möhtəşəm.
dostlar, bu qədər. Gələn videolarda görüşənə dək və özünüzə yaxşı baxın, sağ olun.